Sakinlər deyir ki, problemimiz nə birdir, nə iki. Buraya baskın eləyib öylərə çöllər. Mənim oğlumu burada bıçaqlamışdılar. 15 ildə biz zulüm çəkmiş. Vurma o kənarda, niyə durubsun? Hırıldamı onu? Suraxanı rayonu Əmircan qəsəbəsi Atamoğlan Rıza küçəsindəyik. Burada yaşayan sakinlər deyir ki, problemimiz nə birdir, nə iki. Yollar bərbad vəziyyətdədir, kanalizasiya xətti işləmir və axşam saatlarında yollarda işıq yanmır. Bu da belə bir vəziyyətdə burada yaşamağı çətin edir. Kanalizasiyadır, yoldur, işıq olmur. Buraya baskın eləyib öylərə çöllər. İşıq yoxdur, axı qaranlıqdır. Həyatım boyu mən sapaşqı geyinməmişəm, 50 ildir şəhərdəyim. Amma mən bura gələndən rezin sapaşqı ilə gəzirəm. Getmişik icra hakimiyyətinə də, bizə fikir verən yoxdur. Mənim oğlumu burada, keçən il burada bıçaqlamışdılar. Qaranlıq da, qaranlıq. 15 ildə biz zulüm çəkmişik. Mən heç yana çıxamıram. Uşağımız var, məktəbi etmək var. Kimə də deyirik, yaxın gələn də yoxdur. O badvalımıza neçə dəfə su dolubdu. Bax, buraya tap. Gəlim xəstə düşüb, su çəkməkdə. Biz zülüm çəkirik, vallahi zülüm. Uşağı bellərinə mindirirlər, adlıya da bilmirlər bu daşların üstündə. İcra hakimiyyəti gəldi, buraya gələndən sonra neçə dəfə şey elədik, dedi düzələdik. Turbaları seçmişik, hazırdır, qoymuşuq oraya. Sonra da axırıncı dəfə getdik. Onu kimdir icra hakimiyyəti, kim? Adil Əliyev. Adil Əliyev gəlmişdi bura. Hə. Deyir ki, bura neftin. Sən icrasan, sən bilmirsən bura şeyindir. Biz oraya ixtiyarımız yoxdur, oraya turba çəkməyən. Əvvəldən xəbərdarsınız da, yəqin ki, mən. İlk dəfə deyirlər buradasınız, yoxsa? Bu ilk dəfə deyil. Bu yolla bir də kanalizasiya ilə bağlı rayon icra hakimiyyəti və Əmircan qəsəbə bələdiyyəsinin səlahiyyətində olmayan işlərdir. Bunlarla bağlı biz Səlahiyyətində olmaya bilər. Bəs bu problemlə bağlı səlahiyyəti olan qurumlar demisiniz? Biz də bunlarla bağlı aidiyyatı üzrə qurumlara yönəldirik. Aidiyyatı qurumlar isə bunlar layihəyə salınmalıdır və buna görə dövlət büdcəsindən vəsait ayrılmalıdır. Vəsait ayrıldığı təqdirdə bu məsələlərin də hamısı öz həllini tapacaq. Dünən siz bura gəlsiniz, nifrət edib, bura çıxıb gedərdiniz. Biz də burada insanıq, biz iyidə nə qədər yaşayacaq, nə qədər su içində yaşayacaq, qorxu ilə yaşayacaq. Deyirlər ki, biz hara gediriksə, deyirlər ki, bura neft ərazisidir, burada ev tikmək olmazdı, amma tikiblər, indi belə bir problemlər var. Yəni, bu neft ərazisində bu evlər tikiləndə, həmin o deyən o qurumlar var, nümayəndələr. Ya, bu evlərin tikilməni görmürdülər, yoxsa? Bu ərazilər hamısı neft ərazisidir. Burada bu evlərin tikilməsi necə olubsa, bunun barəsində mənim heç bir məlumatım yoxdur, çox təəssüf ki. Amma bununla bağlı inşallah ki, yəni bütün evlərin sənədləşdirilməsi istiqamətində yəni işlər gedir və bu problemlərin də hamısı inşallah ki, həll olunacaq.